Gəncədə narkotik vasitəni online yolla sifariş edib ölkəyə çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Daxili İşlər Nazirliyinə verilən məlumata görə taksi fəaliyyəti ilə məşğul olan şəhər sakini Anar Qarayev sosial şəbəkələrdə əcnəbi vətəndaşdan paytaxtda gizlədilən narkotik vasitəni 300 manat qarşılığında Gəncə şəhərinə gətirməyə razılaşıb. Həmin şəxsin avtomobilindən 203 gram heroin aşkarlanıb.